Ders ilinin başlangıcında Şems'in 64 karandaşı var idi. İlin sonunda ise onun sadece 31 karandaşı kaldı. O karandaşlardan neçesini istifadə etmişdir. Burada bize bir şekilde verilib. Deməli, ilin evvelinde 64 karandaş olmuştur. 6 onluk ve 4 teklik. 1, 2, 3, 4, 5, 6 onluk ve 1, 2, 3, 4 teklik. İlin başlangıcında 64 karandaş var idi ve ilin sonunda sadece 31 karandaş kalmıştır. 31, 3 onluk ve 1 tekliktir. 3 onluk, 1 onluk, 2 onluk ve 3 onluk ve 1 teklik. Neçə ədəd karandaş istifadə olunub? Videonu dayandıraraq özünüz tapmağa çalışın. Yaxşı, düşünürəm ki bunu həll etdiniz. İndi gəlin birlikdə baxaq. Bunu hesablamağın bir neçə yolu var. Bizə şəkil verilməsə belə, biz deyə bilərik ki, Şəmsin ilin başlanğıcında 64 karandaşı var idi və o karandaşlardan bəzilərini işlətmişdir. Deməli, biz əvvəlki saydan çıxmalıyıq. Əgər karandaşlardan bəziləri işlədilibsə, 64-dən həmin sayı çıxmalıyıq. Həmin sayı bilmədiyimiz üçün bura bir boşluq qoyuram. 64 çıxılsın istifadə olunmuş karandaş sayı qalan karandaşların sayını verəcək. Biz qalan karandaşların sayını bilirik. Bu 31-ə bərabərdir. 31 karandaş qalmışdır. Biz bunu tapmalıyıq. Boşluqda duran ədəd nədir? 64 çıxılsın boşluq 31-ə bərabərdir. Belə ki, 64 çıxılsın boşluq 31 edirsə, 31 və boşluğun yerlərini dəyişdirə bilərik. 64 çıxılsın 31 boşluğa bərabərdir. Bunu necə etdim? Bunu necə düşünə bilərik? Gəlin 64-ü təsəvvür edək. Fərz edək ki, bu 64 ifadə edir. Bu 64-dür. Təxminən belə. Əgər bu da 31 ifadə edirsə, o zaman bu, axtardığımız boşluqdur. Biz boşluğun əvəzinə sual işarəsi qoya bilərik. Elə isə gəlin sual işarələrini də yazaq. Biz bilirik ki, 64 çıxılsın sual işarəsi 31 edir. Yəni 31 üstə gəl sual işarəsi 64 edir. O zaman 64 çıxılsın 31 bizə sual işarəsini verəcək. İndi biz 64 çıxılsın 31-in nə olduğunu tapmalıyıq. Gəlin hesablayaq. Bura yazacağım. 64 çıxılsın 31. Və bu bərabər olacaq. Gəlin ilk olaraq təkliklərə baxaq. 4 təklik çıxılsın 1 təklik 3 təklik edir. 6 onluq çıxılsın 3 onluq 3 onluq edir. Deməli, bu fərq 33-dür. Bunu yoxlaya bilərik. 64 çıxılsın 33, 31 edir. 64 çıxılsın 31, 33 edir. Deməli, 33 karandaş istifadə olunmuşdur. Burada bizə şəkil verildiyi üçün cavabı bunu istifadə etməklə də tapa bilərik. Bəs necə? Bu ilkin karandaşların sayıdır. Bu 64-dür. 6 onluq. 1, 2, 3, 4, 5 və 6 onluq. Və 1, 2, 3 və 4 təklik. Deməli, 64 və ilin sonunda 31 karandaş qalmışdır. Elə isə il sonuna kimi neçə onluq istifadə olunmuşdur? Belə ki, burada 3 onluq qalmışdır. İlin başlanğıcında 6 onluq var idi. Şems 1, 2, 3 onluq istifadə etmişdir. Deməli, o 3 onluq istifadə edib. Bəs o neçə təklik istifadə edib? Belə ki, burada 4 təklik var idi və ilin sonunda 1 təklik qalmışdı. Deməli, Şems 3 təklik istifadə edib. 3 təklik istifadə olunmuşdur. Əgər bu 3 onluğu və 3 təkliyi istifadə etsək, ilin sonunda qalan karandaş sayını alacağıq. Deməli, Şəms 3 onluq karandaş paketi və 3 təklik qədər karandaş istifadə etmişdir. Bu, ümumilikdə nəyə bərabərdir? Bu, 3 onluq üstəgəl 3 təklikdir, hansı ki 33-ədir.